Salam müəllimlər, hər vaətiniz xeyir olsun. Hər birinizi salamlayıram. Mən Fələcova Ayşən, Fələcov Akademidən. Hər birinizi xoş gördük. Yenə sizinlə sertifikasiya müsahibə mərhələsində növbəti günlərdə imtahanı olan müəllimlər üçün möhtəşəm izahlar, möhtəşəm suallar izah edəcəm. Diqqətiniz məndə olsun. Zəhmət olmasa kanalımıza abunə olmağı bəyənməyi, paylaşmağı və gözəl rəyləri yazmağı unutmayın müəllimlər və qeyd etdim ki, yeni suallar, hansı ki, verilmiş və fərqli birə suallar izah edəcəm ki, ola bilər ki, növbəti günlər məs bu suallar sizə verilə bilər. Amma izahlara başlamamışdan qabaq mən sizlər üçün şad xəbərimiz var. Onu izah etmək istəyirəm əziz müəllimlər. Mesajlar çox gəlir ki, sertifikasiya müsahibə hazırlığı Sertifikat müsahibə mərhələsinə hazırlaşan müəllimlər bildirir ki, müəllimə qrupla ödənişə və yaxud da fərdi hazırlığa endirim edə bilərsiniz. Əziz müəllimlər, hər birinizə Şad xəbərimiz var ki, qrupla ödəniş 50 manat yox, 30 manat, fərdi hazırlıq isə 250 manat yox, 100 manat olacaq. Qeyd etmək istəyirəm ki, qrupla ödəniş 50 manat idi və hər kəsi bir-bir sual-cavab edirdi. Hal-hazırda bu gün sabah yazılan müəllimlər üçün 30 manat ödəniş olacaq. Bilirsiniz ki, oktyobrun 10-u, 2-si, 3-ü, 4-ü, 5-i digər günlər də müsabiqə mərhələsi var. Kimlər istəyirsə qrupla qoşulmaq istəyirsə 50 manat yox, 30 manat ödəniş edəcək. Fərdi hazırlıq isə 8 dərs 20 dəqiqə ərzində dərsimiz. Əvvəl 100 manat, 150 manat idi, indi isə 100 manatdır. Kimlər istəyirsə 050 566 0061 nömrəsinin WhatsApp nömrəsindən əlaqə saxlaya bilərlər. Təbii ki, zəng də vura bilərsiniz, amma daha ço çox biz WhatsApp-da yazılanlara daha çox baxırıq. Nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu gün sabah yazılan müəllimlər üçün endirim olacaq. Yenə də deyirəm, qrupla ödəniş 50 manat yox, 30 manat, fərdi hazırlıq 150 manat yox, 100 manat olacaq. Yalnız 100 manat ödəniş edəcəksiniz. 8 dərs 20 dəqiqə ərzində sizinlə məşğul olunacaq. Və qeyd etmək istəyirəm ki, bütün müəllimlərə bu endirim aiddir. Kim istəyirsə mütləq şəkildə bizimlə əlaqə saxlaya bilərlər. Nömrələrimiz isə hansı ki, qeyd etdiyim nömrədir: 055 66 00 61 nömrəsidir. Başlamaq istəyən müəllimlər izahlara. Demək, birinci sualımız nədir? Birinci sualımız deyir ki, direktor qərəzli mövqeyi tutaraq iki həmkarını qarşı-qarşıya qoyur. Kimə müraciət edərsiz? Necə münasibətinizi, etirazınızı bildirərsiz? Ümid edək, gəlin belə deyək. Direktor qərəzli mövqeyi tutsa, -tutsa belə biz digər həmkarımıza qarşı niyə e, belə deyək də aqressiv olmalıyıq? Birincisi bizim direktorumuz belə bir hal yaratmaz. Çünki neçə ildir siz bu məktəbdə işləyirsiniz. Düşünürəm ki belə bir hal olmayıb və direktorumuz bu halı yaratmaz. Çünki bizim etik davranış qaydalarımız var, bizim qayda və prosedurlarımız var. Ümumiyyətlə məktəbdə bütün həmkarlarımız bir-birimizə qarşı çox e, düzgün münasibət qurmalıyıq ki, şagirdlər də bizlərdən nümunə götürsün. Əgər olsa, direktor qərəzli mövqeyə qrub Hər hansı iki həmkar arasında, mənim və Leylan arasında qursa belə, qarşı-qarşıya qoysa belə, mən çalışaram səbirli, təmkinli olum, qərəzlik göstərtməyim və çalışaram ki, düzgün münasibət qurum. Burda kiməsə müraciət etmək əvəzinə, həmen, həmen belə deyək də, müəllimlə, həmen direktorla məsələni həll etməyə çalışaram, səbəbini araşdıraram. Necə münasibət bəsləyərəm, səbirli təmkinli olaram. Etirazım de deməzdim, amma fikirlərimi bildirərdim. Bunu aradan qaldırmağa çalışardım. Burda mütləq siz də demirsiniz ki, təhsil nazirinə deyərəm və yaxud da digər müəllimlərə deyərəm, xeyr. Burda məsələni öz aramızda həll etməliyik. Birincisi, direktor düşünürəm belə hala yol verməz. Olsa belə həmən həmkarla mən qərəzli yanaşmaram səbirli təmkinli olaram. Mədəni davranış belədəki də sərgiləyirəm. Təbii ki, burada həmən yoldaşımızla danışa bilərik, direktorla danışa bilərik, səbəbini araşdıra bilərik. Bəki elə bir səbəb var, bilmədən nəsü olub və s. bir-birimizi səhv anlamışıq kimi deyə bilərsiniz. Sura, uşağın temperaturu qalxıb və evə getmək üçün sizdən icazə alsa nə edərsiz? Ümumiyyətlə şagirdin temperaturu qalxıbsa, mütləq şəkildə bunu bilirsinizsə, şagird bunu sizə deyirsə, mütləq şəkildə məktəb ə, belə deyək də həkimlə məlumat vermək lazımdır. Şagirdi ə, belə deyək də, əgər vəziyyəti pisdirsə, bir az sakitləşdirir, bir az havaya çıxardıb, yəni belə deyək pəncərə ağzına çıxardıb, digər şagirdləri sakitləşdirib, həkimə və direktor direktor müavinə məlumat verib, ə, məktəbli dostuna məlumat verib, təbii ki, həkim vasitəsilə şagirdə tibbi yardım göstərərik. Əgər yox, yenə də şagirdin ə, belə deyək də həmən temperaturu düşmürsə, mütləq şəkildə 103-ə məlumat vermək lazımdır. Direktor, direktor müavini tərəfindən məlumat verilməlidir və şagirdin sağlamlığı tam şəkildə düzgün formada ə, belə deyək də ilkin tibbi yardım olmalıdır sağlamlığına bağlı. Ə, özümüz heç nə edə bilmərik. Parasetamol verərəm, dərman verərəm, Nurofen verərəm, belə şeylər olmaz. Sizin əgər ə, tibbi yardımla bağlı hər hansı bir ə, Beləlikdə avadanlıqlarınız varsa, uşaq yıxılarsa, məsəl üçün müəyyən bir və ya otaqdakı əlidizədə görərsə vəsəl bunu edə bilərsiniz. Təbii ki, orada da həkimə məlumat verməlisiniz. Amma şagirdin qızdırması qalxıb sudurqa tutub vəsəl bu halda mütləq şəkildə məktəb-məktəb rəhbərinə və məktəbli dostuna həkimə məlumat verməlisiniz. Və qeyd etmək istəyirəm ki, bu halda digər şagirdləri də sakitləşdirmək lazımdır. Şagirdə icazə verə bilməsi sinifdən çıxmasından bağlı həkim, məktəblinin dostu, direktor, direktor müavini məktəbə yaxınlaşıb sinifə yaxınlaşıb şagirdə yerdə həkim otağına aparıb və e, lazımlı, belə deyək də, ilkin yardım e, yardım etməlidilər. Təbii ki, bu halda da biz dərsimizə qaldığımız yerdən davam edib dərsdən sonra şagirdlə maraqlanmalıyıq. Siz həmin şagirdə nəzərdə saxlamalısınız. Yerdəki şagirdlərdə nəzərdə saxlamalısınız. Sonra iki şagird e, dalaşır və bilirsiniz ki Günah Həsəndədir. Nə edərsiz? Ümid edirəm ki, şagirdlər arasında mən çalışaram əməkdaşlıq yaradım. Belə bir hal yaranmasın. Konfliktlər yaranmasın. Yenə də ki, şagird dalaşıb. Bilirsiniz ki, Günah Həsəndədir. Siz bunu digər Hüseynin yanında deyə bilməzsiniz. Məsələn Muradın yanında deyə bilməzsiniz. Leylanın yanında deyə bilməzsiniz. Günah əgər Həsəndədirsə, hər kəsindən ayrı-ayrılıqda danışıb, Həsəni utandırmadan başa salmağa çalışmaq lazımdır. Məsələn, söhbətlər apararaq, müsbət cəzalandırmadan istifadə edərək, onunla söhbətlər apararaq onun gördüyü işin nə dərəcədə düzgün olmadığını bildirə bilərik. Amma biz Həsəni Hüseynin yanında sən səhv sən, Hüseyn düzdür desək, artıq şagirdlər arasında konfliktlər daha da çox olacaq və bəzi imkanlar pozulacaq. İki şagird dalaşır. Bilirsiniz günah kimdədir amma ayrı-ayrılıqda danışmaq lazımdır. Nə bu şagird də e, digər şagirdən belə deyək də tərəfinə vermək olmaz, nə də digər şagirdə onu tərəfinə vermək olmaz. Yəni çalışmaq lazımdır, bərabər imkanları qoruyaq. Və günah Həsəndədirsə, burada müsbət cəzalandırma, söhbətlər, danışıqlar apararaq onun səfini anlamasını və əməkdaşlığı yoldaşına etdiyi səfi başa düşməsini təmin etmək lazımdır. Təbii ki, kobudcasına yox. Sonra Seymur yanında asilən oturmasını istəmirsə, bunu necə qarşılayırsınız? Ümumiyyətlə belə deyək də, şahidlərin oturma qaydalarını biz müəllimlər tərəfindən təyin olunur və bu valideynlər iclasında öncədən bildirilir, məktəbin qayda və prosedurları var, öncədən deyilir. Seymunun yanında Ayselin oturmaması bu o deməkdir ki, Aysellə Seymun arasında konflikt yaranıbdır. Bunun ıı, yaranmamasına çalışmaq lazımdır. İki şagird əgər yan-yana oturursa, onlar arasında əməkdaşlıq yaratmaq lazımdır, düzgün münasibət, dostluq münasibəti yaratmaq lazımdır. Yaratdığımız halda da yenə də Seymunun yanında yanında Ayselin oturmasını istəmirsə, səbəbi araşdırmaq lazımdır. Niyə belə olub? Ayrı-ayrı da söhbət edib, burdakı konfliktləri həll edib, əməkdaşlıq münasibəti yaratmaq lazımdır. Demək olmaz at Seymurun yanında Ayselin oturmasını istəmirsə gedib onda məsələnçi Sevincə gətirib otuzdurarım, bu olmaz. Sevincə Ayselə bəyənməyən səbəb Sevincə də bəyənməyəcək. Səbəbi tapmaq lazımdır. Bəlkə istədiyi bir şagird var ki, onun yanında otursun. Bu səbəbi tapmaq lazımdır. Tapsaq onda demək biz bunu həll edə bilərik. Yenidə deyirəm, qabaqçıdan əməkdaşlıq yaratsaq bu hal olmaz. Bunu deyə bilərsiz. Sonra sinifinizdə Tema risk qrupuna aid şagird var. Ümid edirəm risk qrupu nə deməkdir? Risk qrupu, yəni belə deyək də, valideynlərini itirmiş, məsəl üçün ta ki Hələ olsa şagird olur ki, iki valideynini itirir, bir valideynini itirir, qəyyumluqda olur, boşanma ərəfəsində olan ailələr və s. risk qrupuna aid olan şagirdlər var və həqiqət olubmu desə, varsa deyim bəli var. Olubsa da deyim bəli olubdur. Desələr necə münasibət saxlamısınız? Deyirsiniz ki, bütün şagirdləmə bərabər yanaşmışam, eyniylə də həmən şagirdə. Çünki onun valideyni olmaması və ya risk qrupuna daxil olması ona məhkəlik ki, digər şagirdlərdən biz onu ayırmalıyıq. Çalışmışam bərabər imkanları qoruyum, amma nəzarətimdə olub digər şagirdlər kimi dərsinə e, belə deyək də e, kimdə məsələn qeyyomluqdadırsa həmin valideynlə həmən, e, həmən şəxslə əlaqə saxlamışam, dərsləri haqqında informasiya vermişəm. Çalışmışam ki, daima nəzarətimdə olsun digər şagirdlər kimi, amma bərabər imkanları qoruyub saxlamışam. Burada deyə bilməzsiniz həmin şagirdlə daha çox məşğul olaram və s. düzgün deyil, çünki deyəcəklər ki, siz bərabər e, deməyə imkanları pozmusunuz. E, bu şəkildə müəllimlər 5 dənə sualı izah eləməyə çalışdım. Bilirsiniz ki, birinci gündən artıq yenədə müsabiqə mərhələsi başla acaq. Ümidvaram ki, ə, hər biriniz üçün yararlı olacaq bu suallar. Bu sualları mənə çox müəllimlər at, belə deyə atmışdı, ə, hətta kommentdə yazmışdılar və izah eləmək istədim müəllimlər. Və yenə də ə, bir də dönüş edirəm ki, müəllimlər 2 gün ərzində ə, bizim müsahibə ilə bağlı, dərslərlə bağlı ə, endirimlərimiz var. Qrupla ödəniş 50 manat yox 30 manat. Qeyd edim ki, burada hamı bir-bir sual-cavab edilir. Yəni məsəl üçün siz sual-cavab edilməyin, səbəsiz edərik, bir suğul siz edərik, belə bir söhbət yoxdur. Hər gün sual-cavab ediləcəksiz, icmal atılacaq, dərslər tam şəkildə mənimsədiləcək. Hər dərsə sual-cavab ediləcəksiz. Fərdi hazırlığımız 150 manat yox 100 manat. 8 dərs keçiririk, 8 dərs. 20-25 dəqiqə ərzində olur və birbaşa olaraq yalnız sizinlə məşğul oluruq, icmalar atırıq. Kulikulumdu psix bu suallar hər biri bura ayətdə tam hazır formada gedəcəksiz. Qeyd etdim ki, fərdi hazırlıq üçün az yerimiz var, çünki hər müəllimə 20 dəqiqə ayırmaq bizim üçün çətindir ələməli var ki 3-4 müəllim yoldaşınınla qoşulurlar. Hər 1 saat ərzində 20-20 dəqiqə dərs keçirəy onlar və vaxtımız uzanır. Kimlər istəyirsə bizimlə əlaqə saxlaya bilərlər 050 566 00 61 nömrəsi ilə. Çox az bir vaxtımız qaldı. Siz də bizimlə uğura doğru addımlaya bilərsiniz və digər müdavimlərimiz kimi yüksək nəticələr topla bilərsiniz. Və müəllimlər, bizi izlədiyiniz üçün, bizi dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Zəhmət olmasa kanala abunə olmaz mağı, bəyənməyi, paylaşmağı və gözəl rəylər rə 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 yazmağı unutmayın. Bundan öncə kurikulumla bağlı köçə müəllimə tez izahı verib, ondan öncə isə mən e, hansı ki, kurikulum üzrə birinci dərsimiz olub, sertifikasiya və məq mərhələsinə hazırlaşan müəllimlər üçün. O videonu da bəyəni paylaşsanız çox sevinərəm və demək istəyirəm ki, oktyabr ayının 20-sindən artıq bizim kurikulum üzrə dərslərimiz başlayır və hələ gün bizim kanalımızda çalışdığımız qədərindən kurikulumla bağlı növbəti sertifikasiya müəllimləri üçün dəstək videolarımız, test videolarımız olacaq. Mütləq şəkildə abunə olun ki, xəbərdar olasınız və yaxud da iş yoldaşlarınıza məlumat verə bilərsiniz. Sağ olun müəllimlər, görüşənədək inşallah.